Hacı Nəsirəddin Əbu Cəfər Məhəmməd İbn Məhəmməd İbn Həsən Tusi 1301-ci il fevral ayının 17-sində Həmədan şəhərində anadan olmuşdur. Mütəfəkkirin əsl adı Məhəmməd olmuş, dövrünün ağıllı, bilikli, görkəmli alimi olduğuna görə xalq ona Nəsirəddin adını vermişdir. İlk təhsilini atası Məhəmməd İbn Həsəndən almış, sonra Tus şəhərində məktəb və mədrəsədə təhsilini davam etdirmişdir. Təhsil aldığı şəhərə böyük məhəbbətlə əlaqədar Tusi təxəllüsünü götürmüşdür. 1359-cu ildə Tusinin təklifi ilə Cənubi Azərbaycanın Marağa şəhəri yaxınlığında rəsədxana inşa olunmuşdur. Rəsədxananın yeri elə dəqiq seçilmişdir ki, orada indi də rəsədxana fəaliyyət göstərir. Sonralar şərqdə inşa olunan rəsədxanalar məhz Marağa rəsədxanasının planı əsasında tikilmişdir. Dünyanın hər yerində məşhur alimlər dəvət edilmiş, faktiki olaraq rəsədxana riyaziyyat və astronomiya üzrə böyük elm mərkəzinə çevrilmişdir. Tusi yaxın və orta şərq ölkələrinə səfər edib, qiymətli kitablar toplayaraq Marağaya gətirmiş, rəsədxanada böyük bir kitabxana yaratmışdır. 12-ci əsr elmlərinin bütün sahələrini özündə cəmləşdirən nadir ensiklopedik biliyə mənsub olan alim bu elm sahələrinə dair Evklidin şərhi, hərəkətdə olan yer kürəsi, teleskop haqqında, kainat cisimlərinin zühuru kimi 101 əsəri artıq 750 ildir ki, dünyanın ən böyük alimlərə tərəfindən öyrənilmiş, təhlil və tədqiq olunmuşdur. Onun Evklidin Həndəsi Üsulları kitabı uzun müddət tədris vəsaiti kimi istifadə edilmişdir. Təsadüfi deyil ki, o, Azərbaycanın siyasi fikir tarixində ilk dövlət nəzəriyyətçisi hesab olunur. Maliyyə haqqında risaləsində verilən qayda qanunlar sonralar bir çox orta əsr dövlətlərində qanunlar toplularına daxil edilmişdir. Nəsrəddin Tusi 1374-cü ildə Bağdatda səfəri zamanı vəfat etmiş və Bağdat şəhərinin Kazımiyyə mahalındakı Cəlil məsciddə dəfn olunmuşdur. 1981-ci ildə anadan olmasının 780 illik yubileyi geniş qeyd olunmuş, şərəfinə medal təsis edilmiş, abidələri ucaldılmış, portreti yaradılmışdır. Azərbaycan Respublikasının bir sıra elm, təhsil və mədəni maarif müəssisəsinə, o cümlədən Azərbaycan Milli Elmlər Akademiyası Şamaxı Astrofizika Rəsədxanasına, bir sıra küçələrə, Bakı şəhəri Yasamal rayonundakı 173 saylı orta məktəbə Nəsrəddin Tusinin adı verilmişdir. 2000-ci ildə UNESCO-nun qərarı ilə anadan olmasının 800 illik yubileyi dünya miqyasında qeyd edilmişdir.